Gəlin sıfırın qüvvətlərinə baxaq. Sizcə, sıfır birinci qüvvətdə hansı cavabı alar? Burada videonu dayandırıb, düşünün. Qüvvətə yüksəltmək üçün misalın həllinə 1 ilə başlamalı, daha sonra isə verilən ədədi bir dəfə 1-ə vurmalıyıq. Deməli, bu 1, bir dəfə 0 deməkdir. 1-i 0-a bir dəfə vurduqda, 1 vurulsun 0, 0-dır. Bəs 0-ı ikinci dərəcədən qüvvətə yüksəltsək, cavab nəyə bərabər olacaq? Deməli, yenə də 1 ilə başlayıb, 1-i 0-a 2 dəfə vurmalıyıq. Vurulsun 0, vurulsun 0. Bəs cavab nə olacaq? Hər bir ədədi 0-a vurduqda, cavab yenə də 0-a bərabər olur. Burada bir nümunə verilib. Əgər 0-ı hər hansı 0-dan fərqli bir ədədin qüvvətinə yüksəltsək, cavab 0-a bərabər olacaq. Burada çox maraqlı bir sual ortaya çıxır. 0-ın 0-cı qüvvətdə cavabı nəyə bərabərdir? Burada 0-ın milyonuncu qüvvəti 0-a bərabərdir. 0-ın trilyonuncu qüvvəti də 0-a bərabərdir. Hətta mənfi və kəsr qüvvətlərdə 0 olmadıqları halda cavab 0-a bərabər olacaq. İndi isə gəlin 0-ın 0-cı qüvvətdə hansı cavab alacağını düşünək. Burada videonu dayandırıb, 0-ın 0-cı qüvvətdə alacağı cavabı düşünün. Deməli, burada iki məsələ ilə qarşılaşırıq. Əgər 0 hər hansı bir 0-dan fərqli ədədin qüvvətində 0-a bərabər olursa, onda bunu niyə bütün ədədlərə aid edib, 0 hər hansı bir ədədin qüvvətində 0-a bərabər olur demirik? 0-ın 0 qüvvətdən 0-a bərabər olduğunu da deyə bilərik. Daha sonra bir başqa məntiqlə qarşılaşırıq. Biz artıq bilirik ki, hər hansı 0-dan fərqli bir ədədi götürüb, 0-cı qüvvətə yüksəltsək, qüvvətə yüksəldəndə 1 ədədi ilə başlamalıyıq və götürdüyünüz 0-dan fərqli hər hansı bir ədədi 0 dəfə 1-ə vurmalıyıq. Beləliklə, bu misalın cavabı həmişə 0-dan fərqli ədədlər üçün 1-ə bərabər olur. Deyə bilərik ki, bu tərifi 0 da daxil olmaqla bütün ədədlərə aid edək. Bəlkə 0 ilə 0-cı qüvvətdə 1-ə bərabər olacaq. Deməli, biz bu fikri irəli sürməklə 0-ın 0-cı qüvvətdə 1-ə bərabər olduğunu söyləyə bilərik. 0-ın 0-cı qüvvətində 0-a və ya 1-ə bərabər olmasını göstərən hər iki nümunəyə aid misallar var. Bunun tam düzgün bir həlli yoxdur. Riyaziyyatda 0, 0-cı qüvvətdə təyin olunmayıb. Bəzi hallarda bu misalın həlli verilən nümunələrdən biri olur. 0-ın 0-dan fərqli hər hansı bir qüvvətinin cavabı 0-a bərabərdir, 0-dan fərqli hər hansı bir ədədin 0-cı qüvvəti 1-ə bərabərdir. Lakin 0-ın 0-cı qüvvətdə aldığı cavab sual altındadır.